Qarşıdan Novruz bayramı gəlir. Hamı bayramı qeyd etmək üçün hazırlıqlara başlayır. Lakin bayram qabağı hamı maraqlandıran sual zəruri ərzaq məhsullarının qiymətinin necə olmasıdır. Biz də bu məqsədlə paytaxt ərazisində fəaliyyət göstərən bir neçə bazara baş çəkərək qiymətlərlə maraqlanma qərarına gəldik. Hər bayramın özünə məxsus keçirilmə qaydası var. Amma bu bayramlarda dəyişməyən qaydalardan biri də süfrənin hazırlanmasıdır. Süfrənin hazırlanması üçün ilk öncə bazarlıq etmək gərəkdir. Baş çəkdiyimiz bazarlarda piştaxtalar hər cür ərzaq məhsulları ilə dolu olsa da, satıcılar müştəri qıtlığından şikayət edir. Bazarda alıcı yoxdur. Getiririk malı, bazarda hər qiymətlər bazar bayramdan da əvvəl belə idi, indi laf aşağı qiyməti satırıq. Amma alıcı gəlmir bazara. Bazar çox zəifdir. Meyvə tərəvəz satıram. Meyvə tərəvəz. Qiymətlər də ki, elə həmən qiymətdir. Necə satırdıq elə bayrama görə də elə həmən qiymətlərdir. Orada heç fərqi yoxdur. Amma qiymət deyəndə, bahadır deyəndə hər şey bahadır. Ona söz yox. Amma bayrama görə yox, bahatçılıq yoxdur. Elə həmən qiymətlərdir. Bəs alıcılıq qabiliyyəti necədir? Alıcılıq qabiliyyəti çox zəifdir. Qiymətlər necədir? Qiymətlər normaldir. 10 manatdan tutmuşdur, 10 manata da var, 12-yə də var, 15-ə də var. Qoz dəfə 10 manat, 12 manat, 15 manat, 16 manat, 18 manat. Hal-hazırda tələbat qozadır, fındıqadır. Ən çox yəni müştərilərimizin aldığı məhsul. Yəni, quru meyvələrin hər birinə yəni tələbat hal-hazırda çoxdur. Yəni, müştəri də var, qiymətlər də stabildir, yəni qiymətdə qalxım yoxdur. Satıcılara bazar olsun deyib, bayram bazarlığı edən paytaxt sakinlərinin fikirlərini öyrənməyə çalışdıq. Qiymətlər necədir, qane elirmişsiniz? Qiymətlər babatdır. Yəni, əvvəlki nə fərqli, bahadır, ucuzdur? Yox, yaxşı aldıq. 5 manata şabalıtı verdi, sağ olsun. Əriyi də yenə 5 manata verdi. Ötənlərlə müqayisədə belə də qiymətlərdə hansı fərq görürsünüz? Elə eyni. Elə eyni, həmişəki kimi. Gündəlik də alanda eyni idi, də bayram vaxtı da. Yəni, bir dəyişiklik görmürəm, elə öz yerindədir. Alıcılar arasında qiymətlərdən razı qalanlar olsa da, bəzi alıcılar bahalıqdan şikayət edir. Necədir qiymətlər qane eləmir? Qiymətlər kanəşinə cibə qane eləmir indiki vaxtına. Pensioner adam necə olacaq? Əsasən nə alırsınız? Yəni bayramla bağlı nə alırsınız? Qiymətləri necədir? Qoz, fındıq, təbii ki, lazım olan şeylərdən. Qiymətlər biraz bahadır, amma ki, sağ olsunlar, başa düşürlər, endirim eləyirlər. Bayram ərəfəsində bir sıra işbazlar məhsulların qiymətlərini süni şəkildə artırırlar. Dünya təcrübəsində bayram ərəfəsində ərzaq mallarının qiyməti endirilir. Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Əli Məsimli deyib. Dünyada bayramlar zamanı qiymətlər kəskin sürətdə aşağı düşür. Amma o qiymət aşağı düşən zaman həmin malları satanlar uduzmurlar. Çünki onlar dövriyədən udurlar. Əvvəlcə, məsələn, 100 kiloqram, 100 ədəd mal satırdılarsa, indi qiyməti bir qədər aşağı salmaqla, dövriyəni 200-ə, 300-ə qaldırmaqla daha çox qazanırlar. Mənə elə gəlir ki, artıq Azərbaycanda da o monopoliya son qoyub, o monopoliyanın bağlı insanların bu əməllərinə son qoyub, həmin üsula keçmək lazımdır bunun qarşısının alınmasına. Ən güclü yolu monopoliya son qoymaq və iqtisadi azadlıqları genişləndirməklə ölkədə mal bolluğu, məhsul bolluğu yaratmaq lazımdır ki, məhsul nə qədər çox olsa, iqtisadi cəhətdən qiymətlər də o qədər aşağı olacaq. Qeyd edək ki, bayram ərəfəsində bazarlarda qiymət artımının qarşısının alınması məqsədi ilə hər il paytaxtın müxtəlif yerlərində bayram yarmarkaları təşkil edilir.